savatsızlığı, hüquqsuz bir 70 illik totaliter rejimde yaşanılan adetleri ve xüsusilə orta əsrlərdə dini qanunlarla, dini möfhumatla, dini belə deyək de, feodal ağa ve köləlik prinsipləri üzerinde despotik bir əxlaq tərzi, etik normaları, davranış tərzlərini insanlara təqdim edirlər. Biz bu xoşagəlməz mənzərələrin qarşısını almağa çalışmalıyıq. Baxın, rüşvətxorluğun ve korrupsiyanın, siyasi məhbus probleminin hamısının kökündə 270 illik əsarət dayanır. 270 illik Azərbaycan xalqına biçilən tarix ve 1805-ci il Kürəkçay müqaviləsi, 1813-cü il Gülüstan müqaviləsi, 1828-ci il Türkmənçay müqaviləsi, 1920-ci il 28 aprel işğalı Azərbaycan xalqına çox büyük bəlalar getirip. Təsəvvür edin ki, Çar hakimiyyəti, Sovet hakimiyyəti, yəni Rusiya imperiyası bugün öz regionunu, Qafqaz regionunda öz hegemonluğunu korumaq üçün müxalifətdən də istifadə edir, bəzi SSR-i oliqarxiya şəbəkəsindən də istifadə edir. Bugün Bəxtiyar Hacıyevdən də istifadə edir, Sevinc Osmanqızıdan da istifadə edir, Qabil Məmmədovdan da istifadə edir, Məhəmməd Mirzəlidən də istifadə edir, Əli Kərimdən istifadə edir, Əli İsa Qəmbərdən istifadə edir. Bütünlüklə bu insanlardan istifadə edərək Azərbaycan xalqına gözdağı vermək istəyir. Təsəvvür edin ki, Vilayət Eyvazov, Daxişar Naziri bəyanat verdi ki, biz bu xoşagəlməz hadisəni törədən polis əməkdaşlarımızı ağır cəzalandırmalıyıq. Budur nazirin öz peşə fəaliyyətində göstərdiyi yanaşma. Amma siz gəlin görək, bu xəbəri, bu informasiyanı hansısa müxalif medialar paylaşdılar mı? Təşəkkürlərimi bildirdilər mi? Həmin o Bəxtiyar Hacıyev, həmin o pasivizm ruhunda olan feministler, heyvansevərlər derneğinin üzvləri olan Nermin Şahmazardə ve diğerleri bu meseleni təqdirə layık bir hal olduğunu dediler mi? Ve hatırlıyorsunuz da Nermin Şahmazardə COVID-19 pandemiyasına alaqadar polis əməkdaşlarının vətəndaşla olan davranışına qarşı qınamasına göre Daxişar Nazirliyinin karşısında icazəsiz aksiya keçirmişdi. Bugün biz neye şahid oluruq? Her gün o insanlar deyirlər bizi təhdidə məruz qalırlar. Normal ağlı başında olan insan öz vətəninə, öz dövlətinə, öz bayrağına, yəni konstitusion hüquqlarından imtina edirsə, buna qarşı mübarizə aparırsa, əlbəttə o her zaman dövlət üçün, öz yaşadığı ölkə üçün təhlükə mənbəyidir. O görünür ki, uzun illər Sovet hakimiyyətində ataları, anaları Sovet hakimiyyətini görüblər. Onlar əsarəti görüblər, müstəmləkəçiliyi görüblər. Bugün bizə konkret desək, public Morozovlar lazım deyil. Bugün bizə Leninlər lazım deyil. Bugün bizə Karl Marxlar lazım deyil. Bu insanların bir dərdi var. Azərbaycan öz dövlət müstəqilliyindən imtina eləsin. Azərbaycan Rusiyanın tərkibində bir dövlətə çevrilsin. Bunların mübarizəsi bu formada cərəyan edir. Baxın, ölkədə siyasi məhbusların sürətlə artması, həm Müsavat cərgəsində, həm Xalq Cəbhəsi cərgəsində, həm o D18 hərəkatında, həm bütün bunlar xüsusilə 30 noyabrda, daha doğrusu 1 dekabrda keçirilən icazəsiz mitinglərin nəticəsində həbs olan insanlar birbaşa Rusiyaya xidmət etmirlərmi? Yəni özlərini nəyə üçün fəda edirlər? Azərbaycanı dünyada biabır eləmək, Azərbaycanın Avropaya inteqrasiyasının önünü kəsmək, Azərbaycanın demokratiya samitinə getməsini imkan verməmək. Baxın, Amerika Birleşmiş Ştatları çox yaxşı bilir ki, müxalifət hamısı Rusiyaya satılıb, hamısı Rusiyadan təlimatlar alır. Rusiya FSB-sinin agentləridir. Əlbəttə bunu görür və bunu Azərbaycanın əleyhinə istifadə edir. Tofiq Yaqublu haqqında Böyük Britaniyanın mətbuatı bir xəbər sızdırdı ki, bu insan haqsızlıq edilib, bu insanın döyülməsi yol verilməz haldır. Yaxşı, bu insan əgər döyülürsə insanı döyməzlər, heyvanı döyərlər. Yəni, bu elə bir söz var. Deməli, insan öz şəxsiyyətinə o qədər hörmət etmir ki, o qədər şəxsiyyət özünü alçaldıb ki, bugün şəhərin mərkəzində insanların istirahət etdiyi yerdə çıxıb Saleh Rüstəmliyə azadlıq tələb eləməsi sadəcə insanları
belə deyək də konkret desək, başivikcəsinə terror yaratmaq, qorxu yaratmaq, baxın mənim başıma gəlirsə, sənin də başına gəlmək havasını yaratmaqdır. Bunu özləri itiraf edirlər, bunları özləri efirlərində bunu açıq ifadə edirlər. Mən buna qarşıyam, biz təşkilat olaraq biz buna qarşıyam, biz 70 ildən qalan çürümüş dəyərləri bizə aşılamayın. Bolşevizm əgər uğurlu olsaydı, bu qədər insanları xalqlar həbsxanasına çevirmək, qanunləşdirib, Stalin zaten Leninin ortaya qoyduğu kollektivləşmə, sənayiləşmə adı altında yaratmış olduğu istibdad rejimini Stalin qanunləşdirmiş oldu. Stalinin Leninlə heç bir fərqi olmadı. Bu qədər xalqları əsarətdə saxlayıb, xalqlar həbsxanasına çevirib, insanları 37-ci ildə repressiyaya göndərmək ən böyük cinayətdir, insani cinayətdir. Bu insanların bugün həmin zehniyyətdə olması, həmin zehniyyətdə insanlara demokratiya aşılamasını mən qarşıyam. Bu cür demokratiya olmur. İnsanları qorxutmaq ki, sən gəlmirsən mitingə deməli, sən satılmışsan, sən satqınsan damğasını vururlar. Və bu xalqı təhqir eləməkdir, dövləti təhqir eləməkdir, ümumiyyətlə məmləkəti təhqir eləməkdir. Bu qədər 14 nəfərə yaxın say seçmə hərbiçilərimizin öldürülməsi, Rusiya tərəfindən öldürülməsinə bir dəfə olsun bunlar etiraz eləmədilər. Heç keçirdikləri icazəsiz mitingdə belə 14 nəfərin qanı alınmalıdır tələbini irəli sürmədilər. Biz əvvəllər görmüşük ki, xüsusilə Qarakənddə vertolyot qazasında şəhid olanlar, 20 yanvarda şəhid olanlara insanlar etiraz eləyərdilər. Xatırlayırsınızmı? Xocalı faciəsindən sonra Xocalı sakinləri parlament kürsüsündə şüşələri sındırmışdı. Siz o dövrün vətənpərvərliyinə baxın, bugün həmin o müxalifətin ortaya qoyduğu vətənpərvərliyə baxın. Mən bunu anlaya bilmirəm, bunu dərk eləyə bilmirəm ki, Saleh Rüstəmli sizin üçün əzizdirsə, sizin üçün doğmadırsa, niyə o rüşvəti götürürsünüz, niyə o rüşvəti qəbul edirsiniz? Bugün özləri etiraf edirlər ki, biz bu rüşvəti almışıq, yaxşı eləmişik, əcəb eləmişik. Biz 70 illik bir totalitar rejimdə bunu konkret etmişik, əməlində bir şey. Əgər doğrudan da, mən yenə də deyirəm, Əbülfəz Elçi bəy rüşvətə görə, korrupsiyaya görə hakimiyyətdən getdi. Çünki bezdi bu insanlardan. Və təsəvvür edin ki, bu insan 93-cü il qiyamından sonra istəsəydi ölkədə qala bilərdi. Vətəndaş müharibəsini uzun müddət saxlaya bilərdi. Amma istəmədi ki, xalq qırğına versin və xalq onu günahkar çıxarıb, xalq onu Adnan Menderesin taleyinə bənzər bir hadisə ilə, aqibətini yaşasın. Baxın, Adnan Menderes həm vətəninə, həm dövlətinə o qədər xəyanətlər edib ki, o qədər xalqa böyük yalanlar, böyük qan bahasına totalitar, avtoritar bir rejim qurmaq istəyirdi ki, xalq və ordunun içində olan bəzi qruplar buna cana doyub, bu təbii ki, qanunsuz bir çevrilişə, vətəndaş müharibəsinə gətirəcək çevrilişi həyata keçirdi. Və Adnan Menderesi məhkəmədə ölüm cəzasına, edam cəzasına məhkum elədi. Siz təsəvvür edin, Əbülfəz Elçi bəy Adnan Menderesin taleyini yaşasaydı, Erdoğan kimi bugün uzun müddət hakimiyyətdə qalsaydı, təsəvvür edin ki, ölkə nə vəziyyətə düşəcəkdi, ölkə nə vəziyyətdə qalacaqdı. Ən uyğun olan o idi ki, Əbülfəz Elçi bəy doğrudan da düzgün qərar verdi. Hakimiyyəti parlamentə və dembloka, istiqlalçı deputatlara əmanət eləyib ölkənin başqa bir yerinə, Naxçıvan, ucqar bir Naxçıvan Muxtar Respublikasına, Heydər Əliyevin Azərbaycanda ilk dəfə olaraq üçrəngli bayrağını